Davam edirik dostlar. Hal-hazırda ekspert zamanındasınız. Mikrofon qarşıda mən Firə Cəlilova və mənim qonağım əlbəttə ki, psixoloq yazar Rövşən Abdullaoğludur. Bugün biz sizinlə bərabər məhz oxuduqlarımızın psixologiya təsirindən danışırıq. Əgər sizin də bu mövzula bağlı hər hansı deyəcək sözünüz varsa, canlı yayıma zəng edə bilərsiniz. Sualınız varsa zəng edin. 055 355 41 01. İlk olaraq oxuduğumuz əsər, kitablar və eyni zamanda olsun hər hansı bir məşhur insanların dedikləri sitatlar, kəlmələr, sosial mediada dövlətimizlə bağlı, özəlliklə bax bu virusla, pandemiya ilə bağlı yazılar, çünki yazarlar da sözlər yazırlar, insanlar da ona fikir bildirirlər. Bunlar psixologiyamıza necə təsir edir bizim? İlk olaraq deyim ki, ümumiyyətlə danışıq prosesi, oxu, bütün bunlar hamısı psixoloji proseslərdir və insanın düşüncəsinə birbaşa təsir edir. Və bu təsir ümumi olaraq iki formatda ələ almaq olar. Bir aşkar təsir, bir də gizli və şüuraltı təsirdə demək olar. Mən bax bu dəqiqə sizi ilə və dəyərli dinləyicilərlə danışıram. Mənim danışıqlarım seçdiyim sözlərdən aslı olaraq hamıya iki formada təsir edəcək. Bir aşkar təsir olacaq, bir də ki, belə deyim də, gizli təsir. Hətta jestikulyasiya, əl hərəkətləri, oturuş, duruş, bunların hamısı da insanlara təsir eləyir. Bizlər adətən təsir deyəndə daha çox fiziki təsiri düşünürük. Fikirləşirik ki, kimisə konkret sözlərlə mən nəyəsə məcbur edirəmsə, bu bizə görə təsirdir. Ancaq bizlər çox vaxt gizli təsirləri, sətraltı təsirləri, pərdə arxası təsirləri, biz bunları unuduruq. Və qeyri-verbal təsirləri, davranışlarla, jestlərlə, üzün quruluşu ilə və bu cür təsirləri də bizlər adətən təsir kimi qavramırıq. Bizlər adətən elə bilirik ki, mən kimisə hədələmirəmsə, mənfi sözlər kiməsə demirəmsə, deməli mən insanlara pis təsir eləmirəm. Bir halda ki, mümkündür insan mənfi enerjini, belə deyək də, cəmiyyətdə buna enerji deyirlər. Mən gizli ötürüm, sətraltı ötürüm. Kitablar da bu cürdür. Kitablarda bir oxuduğun, gözün qarşısında görsənə sözlər var, bir də o sözlərin arxasında sənin beynində, hisslərində yaradan onun təsiri var. Ona görə bu nöqtəyə nəzərdən kitablar əslində qorxulu amillərdir. Eyni zamanda cəmiyyəti ucaldan, cəmiyyəti inkişafı doğru aparanda bir amildir. Yəni kitab bir gizli bomba rolunu da oynaya bilər və cəmiyyəti məhv edən bir vasitə də ola bilər və eyni zamanda cəmiyyətin inkişafını aparan bir vasitə də ola bilər. Bu asılıdır kimdən? Bu asılıdır yazıcıdan. Orada nə yazır, nə cür yazır, insanlara hansı mesajı ötürmək istəyir. Bir maraqlı məqamda var. Bəzən yazıcı gizli mesajları özü bilmədən də ötürür. Öz dünya görüşünü ora əks elətdirir, öz fikirlərini orada canlandırır, öz hisslərini orada biruzə verir. Bu hisslər, çünki yazıcı oxu prosesi həm əslində iki tərəfi psixoloji tərəfdir. Bir yazıcı yazanda psixoloji təsirlər altında qalır. Hər kitabı bir psixoloji abu havada yazır. Bəzən ola bilsin ki, bunun ailəsində problem olur, cəmiyyətin hansısa bir təzyiqi altında olur. Bax, bunlar onda müəyyən bir psixoloji durum yaradır. Bu durumda yazıcının yazdığı əsərlər, onun dünya görüşü və abu havası, psixoloji abu havası, bu ötürülür oxuculara. Ona görə oxucular, mən belə deyim də, həm tövsiyədir, həm də bir diqqət çəkmək istəyirəm ki, hər kitabı oxumaq əslində düzgün deyil. Bunu bir çox mütəfəkkirlər də deyir, yazıçılar da deyirlər ki, kitablar gözəldir, ancaq biz seçimimizdə biz çalışmalıyıq ki, çox diqqətli olaq. Bu, önəmli bir məsələdir. Burada bir mühüm məqam var. Mən istəyərdim, ümumiyyətlə, adətən bir şablondan kənara çıxaq. Adətən siz sual verirsiniz. İndi sizə bir sual vermək istəyirəm. Mən hələ sosial mezdə səhifənizi axtaram. Tapdım bu arada. Həm bu sual mövzumuzla əlaqəlidir. Bir, siz fikrinizi deyərdiniz, ondan sonra da davamını da mən gətirəm. Belə bir aləm təsəvvür eləyək, bir anti-utopik bir aləm təsəvvür eləyək. Bu aləmdə kitab yoxdur. Ümumiyyətlə, bax, həyatımızda kitab olmasa, cəmiyyətdən, dünyadan kitablar götürülsə, cəmiyyət hansı vəziyyətə düşər? Mən nəyə görə belə dedim? Fəlsəfədə belə bir yanaşma var. Fəlsəfə deyir ki, bəzən sən təsdiq cümləsini verirsən, o təsdiq cümləsindən hansı bir nəticə alırsan. Film yadmış ki, kitabların dilini bilməsən. Bəzənsə inkar cümləsi qoyursan, bu inkardan, yəni əgər kitablar olmasa, inkar formasından bir nəticə alaq. Məsələn, sizcə necə olar cəmiyyətdə, dünyada kitablar olmasa? İnsanlar necə olar? Cahil.
Məsələn, cahil deyəndə nəyi nəzərdə tuturuq? Yəni ən azı deyək ki, düzdür, bir çoxlan deyəcək ki, kitab oxuyursuz, alimsiz, yox, söhbət ondan getmir. Kitab oxuyanız amma dünya görüşümüz artır. Danışığımız, leksikonumuzda sözlərimizin sayı artır. Danışan zaman fikrimizi düzgün ifadə etməyi bacarırıq və ən azı söz üçün cibə girmirik. Və bundan əlavə olaraq o film deyirəm ki, bayaq dediyiniz ki, film yadına düşdü. Kitabların dilini bilməsən, yəni oxumasan, ən azı sözün əsl mənasını cahil olaraq. Açıq deyəcəm, bir çox gənclər var ki, bəzən gənclərə qıcıqlanıram. Düzdür, bunu üzlərinə deməyi sevirəm, çünki dalca danışmağı sevmədiyim üçün. Yoxsa problemi üzlərinə deyirəm ki, dostlar, bir gənc ki, bir cümləni başlayıb bitirə bilmir. Mən demirəm natiq olsun. Əlbəttə tələb edə bilmərəm onun. Hər kəs natiq olmamalıdır. Amma ən azı hər kəs cümlə danışan zaman istifadə edəcək sözləri var ki, söz bazası olmalıdır. Bir insan ki, oxumayıb, ümumiyyətlə kitab üzü açmayıb, vərəq üzü açmayıb, yalnız bütün gün sosial mediada əyləşir və xüsusilə də kitab oxuyan zaman bizim göz yaddaşımızda möhkəmlənir. Bundan əlavə olaraq, şəxsən mən onu qeyd eləyəcəm ki, mən imtahanlara hər dəfə verən zaman indiyə qədər deyirlərsən əzbərçiliyi sevirsən. Sevirəm, yox, mən sadəcə göz yaddaşına o qədər alışmışam ki, hətta imtahanda mən hansısa bir məqama gedib sualın cavabını tapmaq üçün həmişə dayanıram gözümün qabağında bu əllə belə fırladırdım, müəllimə işte, sən nəyin edirsən, kitabı vərəqləyirəm. Çünki göz yaddaşıma o qədər əzbərlətdirirdim o kitabı ki, bəli, məndən indi soruşan zaman hansısa bir nəyəsə bir sual versinlər, mən avtomatik olaraq o kitabı yenidən yadıma salacağam. Ola bilər ki, o mənim beynimdə həkk olunmayıb və süngər kimi ola bilər unutmuşam həmin məqamı. Amma mən o kitabın o səhifəsini başlayacağam vərəqləməyə, çünki göz yaddaşım var və göz yaddaşımda bunu yadda saxlamağı bacarıram. Və bununla da mən o kitabımı bölməsəm, amma bu kitablar olmasa mən bu məlumatı haradan alacağam? Nə edəcəm? Nənədən, babadan, nənəm, babam necə deyib mənə? Deyək ki, adicə, o deyir ki, biz təbabət üsulu ilə var müalicə. Yəni, biz dönəcəyik təbabət üsulu ilə müalicə. 21-ci əsrin həkimlərini, bizim gərəkli olan tibbi bu cihazları, hər bir şey unudacaq, dönəcəyik təbabətə. Yara olan zaman nə etmək lazımdır? Arı sancdı, get üzümü sıx. Üzümün qorasını üzərinə qoy. Məsələm üçün təxmini deyirəm. Yəni bu tip biz savadlanmayacağıq və cahil olaraq da qalacağıq. Bəziləri fikirləşir ki, deyir, kitablara ehtiyac yoxdur və bir zaman gələcək, insanlar informasiyanı alacaqlar sosial mediadan, bir də ki, televiziya vasitəsilə. Ancaq mən burada mühüm bir məqamı qeyd etmək istəyirəm. Sosial mediada əgər o insanlar kitab oxumayıblarsa, savadlı deyillərsə, biz onlara deyirik sosial media canavarları. O canavarlar bizə nə kimi, indiyə kimi sosial media daxil olun, dostlar, gəlin açıq deyək ki, indiyə kimi sosial mediada xahiş sözünü yazmağı bacarmırlar. Məsələm üçün, yəni adi sadə sözü deyirəm. Xeyir sözünü bilmirlə sabahın xeyir yazsın. İ-si olsun, yoxsa olmasın. İ harda qoyulmalıdır, İ harda qoyulmamalıdır. Virgülü mən harda qoymalıyam, nöqtəni harda qoymalıyam. Harda gəldi nöqtə virgül qoyuq. Mən demirəm ki, biz redaktor olaq nöqtə virgüllərin yerini bilək. Amma sözün əsl mənasında o ki, bir film var idi. Xatırlayacaqsınız, cizgi film idi, yoxsa film idi ki, toçka toçka zapitaya. Yəni virgülün yerini səhv qoymaqla insanı məhkum edə bilərsən. Virgülün yerini düzgün qoymaqla sən insanı əfv etdirə bilərsən. Demək ki, onun üçün mən savadlanmalıyam. Əgər mən kitab oxumayacağam, mən bu savadı biliyi hardan alacaq? Nənəm, babamın dediyi mənə biliklərim mi? Ümumiyyətlə, bir məqamı da burada istəyirəm deyim ki, sosial media və yaxud da televiziya, bunlar insanın intellektini işlədən məlumatları adətən ötürmür. Bunlar daha çox bunun üzərində qurub ki, birinci, sosial mediada insanın çox vaxtı yoxdur ki, orada hansısa məlumatı, uzun məlumatları oxusun. Ona görə səbir yoxdur. Həm səbir yoxdur, həm də ki, sosial media və televiziya daha çox fast food tipli məlumatlara köklənir. Günün tələbatı budur. Qısa olmalıdır. Bir də ki, informativ olmalıdır. Bir iki cümlədə hər şeyi sən orada ehtiva edib insanlara çatdırmalısan. Çünki sən anlayırsan ki, qarşıdakı tərəfində çox vaxtı yoxdur. Uzun orada olan mövzuları bunlar oxumayacaq. Mən bilirsiniz hansı mövzunu uzun yazılığını oxuya bilirəm. Hansı ki, insanı mən şəxsən tanıyıram və onun fikri mənə maraqlıdır deyirəm. Amma siz demişkən, tanımadığım bir şəxs, şəxsən deyir tanımadığım və bildiyim qədərlə nəsə bir problemini izah edir. Mən əvvəl cümlələri oxuyuram, ortanı buraxıram, sonra gedirəm axırı oxuyuram. Yəni görün bu nə ilə qutardı. Yəni bir qutardı sözü ki, mən də mısmıs deyincə Mustafa deyir və mən bilim. Amma ən azından 21-ci əsrdə nəyi tələb edir? Dinamik olmağı, operativ olmağı, sürətli olmağı. Heç kim səbir yoxdur bunu dinləyib gözləməyə. Elə bizim dinləyici Natiq bəy, burdan da Natiqi bu arada salamlayıram. Deyir, heyf ki, sizi hal-hazırda metroda qulaq asıram. Şəbəkə gedir, gəlir arada Firxan. Veriliş super gedir, bəyəndim mövzunuzu. YouTube-a yükləsəz daha çox sevinərəm. Təşəkkür edirəm, Natiq bəy. Eyni zamanda Asif bəy deyir ki, qonağınıza da məndən böyük bir salamlarımı göndərin, göndəririk. Və mənim oxuduqlarımı yox, izlədiklərim psixologiyamı pozur. Oxuduqlarım yox, izlədiklərim. Məsələn, deyək ki, bir cinayət işi verilişinə baxıram, bir neçə gün özümə gələ bilmirəm. Özümdən asılı deyil, mütləq izləmək məcburiyyətində qalırım, çünki həmin saatlarda əminəm ki, televiziyalarda başqa bir şey olmadığına görə məcburi onu izləyir. Və
Görüşəm, bax bir dinləyicimiz var idi. Yaxşı bir mövzu yazdı. Əslində bu mövzu bizim üçün çox maraqlıdır ki, belə ki sosial mediada gördüklərimiz bəs necə? Yazdıqlarımız, eşidiklərimiz, bundan qeyd elədiyi əsərlərdə, kitablarda, sosial mediyalarda. Bəs gördüklərimiz insanların psixoloji durumuna necə təsir edirmi, yoxsa yox? Sosial medianın üstünlükləri ilə bərabər mənfi tərəfləri də var. Mənfi tərəflərindən mən deyərdim ki, ən böyüyü budur ki, insanlarda yalançı ideallar və yalançı personajlar zəhinlərində formalaşdırır və insan daim belə bir yalançı personajı izləyir, həyatını çalışır, o personajın həyatı ilə uyğunlaşdırsın. Bir halda ki, bəzən o yalançı personajların insanlara təqdim elədiyi dəyərlər də yalançı olur, həyat tərzi də bir, belə deyim də, məcazi bir həyat tərzi olur və insan o həyat tərzini ala bilməyəndə, özü öz ailəsində və yaxud da ictimai ünsiyyətlərində, işində, o istədiyini görmədiyi də artıq insanda böyük bir stres və depressiyalar başlayır yaranmağa. Sosial şəbəkələrdə adətən insanlar özünün gözəl tərəflərini təqdim edirlər. Heç bir zaman öz problemlərindən danışmazlar. Hansısa bir işi əldə eləyəndə çəkdiyi zəhmətlər. Yəni insan bu cür insan, belə deyim, şəxsləri izləyəndə fikirləşir ki, hər şey həyatda asandır, rahatdır. Hətta ailə modeli, ailədə kişi-qadın münasibətlərinə belə bu cür personajların baxışında hər şey rahatdır, hər şey çox sadədir. İnsan da çalışır öz ailəsində o şeyləri tətbiq eləsin. O nəticələri almadıqda başlayır burada artıq gərginləşməyə, burada psixoloji problemlər başlayır yaranmağa. Ona görə burada yəni sosial şəbəkələr bizə real həyatı göstərmir kitablardan fərqli olaraq. Biz kitabları oxuyanda daha dərindən düşünmək fürsətimiz olur, kitabları təhlil eləmək imkanımız olur. Bir də intellektin qeyri-sabit yönü var. Yəni, abstrakt düşünmə, insanın zəhninin, zəkasının daha dərinləşməsi kitablar məhz buna gətirib çıxardır. Bir də emosiyaların dərinləşməsində kitabların əvəzsiz rolu vardır. O emosiya tam o hissləri sən sosial şəbəkələrdən ala bilmirsən, qidalana bilmirsən. Ancaq kitabları oxuyanda sən kitabla bərabər sevgi hadisəsini yaşayırsan, xəyanəti də yaşayırsan və empati qurmaq bacarığın səndə artır. Son illərin bir də təxəyyülümüz inkişaf elətdirir ya. Məsələn, mən açıq onu deyəcəm ki, hansısa bir kitab oxuyan zaman artıq elə bilirəm ki, mən o hadisənin içərisindəyəm. Artıq o hadisəni yaşamış kimi oluram və həmin o hadisəni gözümün qabağında canlandırıram. Düzdür, bir çoxları deyir ki, kitabları daha çox xüsusilə də məktəblərdə təhsillə bağlı bir nümayəndə gələn zaman təhsil nazirinə qeyd edir ki, istəyir kitabları audiovizual formata keçirək. İlk öncə özüm dedim ki, xahiş edirəm keçirtməyin. Nəyə görə bunu istəmirəm keçirmək? Çünki kitabları oxuyan zaman biz özümüz o yeri, məkanı yaradırıq. Özüm istəyirəm o məkanı hündür deyiləm, istəyirəm alçaq deyiləm, istəyirəm rəngini yaşıl qoyuram, istəyirəm rəngini qırmızı qoyuram. Yəni özüm onu yaradıram. Amma siz bizə video, audio, vizual formatda bu kitabı oxumağı təklif etmiş olsanız və bizim uşaqlara, artıq uşaqlarda beyinlərində özlərinin təxəyyüllərində forma yaratmaq, rəng vermək, o kimi xüsusiyyətləri itirəcəklər. Çünki siz ona avtonom hazırladığınız məlumatı verəcəksiniz. Burada Hüseyn Namazovu salamlayıram. Hüseyn Namazov deyir ki, imkan vermir də Rövşən bəyə danışsın. Vermir ki, vermir. Rövşən bəyə danışın, mən nə deyim? Təxəyyül qüvvəsindən danışdıq. Buradan ben empati hissinə keçmək istəyirəm. İnsan bir-birinin dərdinə nə vaxt yanır? Necə mən özümü sizin kürkündə qərar verirəm və sizin keçirdiyiniz hissləri anlayıram? Bu mütləq olaraq təxəyyül qüvvəsinin güclü olmasından irəli gəlir. Mən əgər sizin vəziyyətinizi təsəvvür eləyə bilməsəm, dəqiqliklə canlandıra bilməsəm, heç bir zaman sizinlə mən empati qura bilməyəcəm. Müasir dövrün insandan ən çox əziyyət çəkdiyi mövzulardan biri budur ki, biz bir-birimizi anlamırıq. Hərə öz həyatını yaşayır, egosentrik bir cəmiyyət formalaşıb. Ailənin özündə belə kişi özü üçündür, xanım özü üçündür. Övlad böyüyür, övlad da bu cür valideynlərdən aydındır ki, aldığı enerji və gördüyü tərbiyə də eyni bu formada olacaq. Və nəticədə cəmiyyətin problemləri yaranır, cəmiyyət arasında əlaqələr və ünsiyyətlər zəifləyir. Qohumluq rabitələri ölkəmizdə, ümumiyyətlə dünyada bu ildəki kimi heç bir zaman bu cür belə faciəvi bir şəkildə olmamışdır. Azərbaycan cəmiyyətini mən xatırlayıram ki, keçmişdə biz bu cür deyildik. Daha çox bir-birimizin dərdinə yanırdıq. Həmrəyliyimiz daha güclü idi. Ailə içində, qohumlar arasında rabitə daha istiydi, bir-birlərini daha çox gedib görürdülər. Bunların hamısı ondan irəli gəlir ki, bizlər cəmiyyətdə bir-birimizin yanındayıq, ancaq yanında olmağımız, bir-birimizi anlamağımız demək deyil. Və müasir dövrün insanı tənhalıqdan əziyyət çəkir. Baxmayaraq ki, kollektiv içərisindədir, baxmayaraq ki, ailədə tək deyil, baxmayaraq övladı var, yoldaşı var, işi var, gücü var, bununla belə dostlarla oturur, ünsiyyət qurur, ancaq insan yenə də mənəvi bir boşluq içərisindədir. Bunun hamısı kökü ondan irəli gəlir ki,
Bizler bir-birimizi anlaya bilmirik, bir-birimizi dərk edə bilmirik. Kitablar bir-birimizi dərk eləməkdə böyük bir vasitədir. Son illərin araşdırmalarına mən toxunmaq istəyirəm. Baxıb görüblər ki, mütəmadi olaraq kitab oxuyan insanlar digərlərini anlamaq qabiliyyətləri daha güclüdür və özünü başqalarının yerində qoyma bacarıqları da daha çoxdur. Ona görə ki, müxtəlif əsərlərdə fərqli-fərqli situasiyalar yaradır müəllif. Və sən o situasiyada özünü düşünürsən, özünü onun yerində qoymağı və həyatı artıq üçüncü bir gözlə, üçüncü bir baxışla baxma bacarığı səndə yaranır. Mən əgər kitab oxumasam, mən əgər insanların yerinə özümü qoya bilməsəm, həyata öz prizmamdan baxacağam. Həyata öz prizmasından baxan bir insan həmişə bu cür düşünür ki, mən haqlıyam. Nəyə görə? Çünki mən öz prizmamdan baxıram. Sizin bu hərəkəti nəyə görə etdiyinizi mən anlamaq üçün mən gərək kənardan mövzuya baxım və məsələni obyektiv dəyərləndirmə bu üçüncü baxışdır. Kitab bizə bu imkanı verir. Kitab bəzən düşmənə belə onun hərəkətlərini belə çalışırsan ki, bir anlayasan ki, bu nəyə görə bunu elədi. Bir canını belə sən anlamağa çalışırsan. Bizim bir əsərimiz var. Bunu bu intellektual detektiv, psixoloji intellektual detektiv janrında da əsərin adı Abaddon'dur. Silsilə bir kitabdır. Abaddon'da oxumamışam onu yox. Abaddon'da bir personajdan danışılır. Personaj deməli ən irgənc işləri bu insan görür və həyatda belə deyildi, cinayəti törədir və bu qurbanın başına insanın xəyallarına gələ bilməyəcək bütün o vəhşilikləri törədir. Əsər bunun üzərində qurulub ki və oxucuya anlatmaq istəyir ki, bu canini cani edən kimdir və nədir? Cəmiyyətdir, bunun ailəsidir, övladıdır, yoxsa öz seçdiyi bir yoldur, yoxsa bunu kimsə o yola vadar edib? Ümumiyyətlə, insan durduğu yerdə cani olurmu? Bu da maraqlı bir mövzudur. Və cinayət psixologiyasında bu dəqiqə araşdırılır ki, insanı, çünki biz əgər bilsək ki, canini kim edir, nə edir, problemləri onda biz həll eləyə bilərik. Biz yoxsa insanı zindana salmaqla və yaxud da cəza verməklə cinayətkarlığın dünya praktikasında kökünü qismən kəsirik. Daha gözəl bunun qarşısını almaq üçün sən cinayətin kökünü araşdırmalısan. Bəlkə məktəbdən doğur, bəlkə ailədən qaynaqlanır, bəlkə qonşulardan, bəlkə mühitindən. Ona görə bu ilk olaraq bu araşdırılmalıdır. Abaddon kitabı da əsas bunun üzərində yazılıb. İndi mən bir oxucunun tərəfindən baxıram. Oxucu bunu oxuyanda artıq cəmiyyətin problemlərini bəsit öz baxışı ilə deyil, daha qlobal və daha obyektiv başlayır onu görməyə. Kitab insan həyatını dəyişə bilərmi? Bu suala da istəyirəm cavab verim. Kitab insanın həyatını dəyişməklə bütün cəmiyyəti dəyişə bilər. 17-ci əsrdə John Bunyan adında bir ingilis yazıçısı yaşayıb. Deməli, bu ailə həyatı qurmamışa qədər çox səfil həyat tərzi sürən bir şəxs olub və heç kəs bunu tanımırdı. Uğursuz bir ailədən çıxmışdı. Nə atası bunun qeydinə qalırdı, nə anası. Tam belə deyil. Cəmiyyətə özünü yamaq kimi hiss edirdi bu John Bunyan. John Bunyan ailə həyatı qurur, bir özü kimi kasıb bir xanımla ailə həyatı qurur və bunun xanımı John Bunyanın ailəsinə cəhiz gətirməyə imkanı olmur. Və özü ilə John Bunyanın ailəsinə 2 dənə kitab gətirir. Sadəcə 2 dənə kitab. Əslində burada bir mesaj da var. Yəni valideynlər qızlarına cəhiz içərisində bir kitab da versəydilər. Pis olmazdı. Pis olmazdı. Bir şəxsi kitabxananı verərdilər. Necə əvvələ piyanino verib göndərirdilər xanımlara. Baxın, indi bu da ona döndü kitab. Əslində kitab yaxşı bir hədiyyədir. Yaxşı bir şeydir. Toylarda hədiyyə olaraq biz bəy gəlinə yenə də kitabı verə bilərik. İndi bu hadisəni danışandan sonra nələr demək istədiyim daha yaxşı aydın olacaq. John Bunyanın yoldaşı 2 dənə kitab gətirir və John Bunyan başlayır o kitabı oxumağa. Kitabı oxuduqca bu John Bunyanın düşüncəsində başlayır dəyişikliklər baş verməyə. Ondan sonra John Bunyan ingilis dilli ədəbiyyatda özünə məxsus böyük bir yer tutur və öz ölkəsində düşüncələrə təsir edən və böyük bir istiqamətlər yaradan bir şəxsə çevrilir. İki kitab bir insanın həyatını dəyişir. Bu mümkündür, təbii ki, mümkündür. Bir söz belə insanın həyatını dəyişə bilər, bir səhifə belə insanın həyatını dəyişə bilər. Əsas odur ki, oxuduğun həqiqətən kitab olsun. Qəlbə təsir eləyən kitab insan həyatını dəyişmək qüdrətinə malikdir. Jack London'un Martin Eden adlı bir əsəri var. Orada bir dənizçinin həyatından danışır. Bu dənizçi... Qoca və dəniz... Yox, Martin Eden. Martin Eden, Jack London'un əsəri. Deməli, Martin Eden orada bir dənizçi olur, cahil dənizçi olar, belə deyək, savadsız bir dənizçi olar, daha doğrusu. Bu bir nəfərlə tanış olur, ona yardım eləyir, o da aparır ailəsinə, ailəsində bunun bacısı ilə tanış olur və baxıb görür ki, aristokratik mühitdə kitab oxuyurlar. Orada bir kitabxana görür. Orada bu bacı qardaş buna kitablardan, əsərlərdən, incə sənətdən danışırlar və bu Martin Eden'in xanımdan xoşu gəlir, bunun qardaşından, bu mühitdən xoşu gəlir və istəyir bunlar kimi ali cənab olsun.
Alicənab olmaq üçün bu baxıb görür ki, bunun yolu incəsənət və kitab mütaliəsindən keçir. Və bu şəxs başlayır kitab oxumağa, kitabxanaya getməyə, artıq bütün vaxtını qoyur mütaliəyə. Sonra əsərin sonunda bu insanın şəxsiyyəti tamamilə dəyişir və tanınmış bir yazıçıya çevrilir. Burada bir məqam odur ki, əgər bir cəmiyyətdə kitab oxumaq aristokratik və səviyyəli insanların bir atributu olsa, o cəmiyyətdə insanlar, axı hamı istəyir kamil olsun, hamı istəyir cəmiyyətdə sayılan hörmətli bir şəxs olsun. O çalışacaq özünü, bax o nümunə şəxslər kimi aparmağa Aparma. Və onların həyatını öz həyatına tətbiq etmək istəyəcək. Mən indi sizə sual vermək istəyirəm. Həqiqətən mənə də maraqlıdır. Bizim cəmiyyətdə belə deyim, tanınmışlıq kitabla assosiasiya olunurmu? Elit təbəqə deyəndə bu kitabla, mütaliə ilə, şəxsi kitabxana və ziyalılıqla assosiasiya olunurmu? Çox az. Əgər olunmursa, aydındır ki, cəmiyyətin vəziyyəti də o cür olacaq. Jack London orada maraqlı bir məqama toxunur. O insanlara bir neçə mesajı ötürmək istəyir. O mesajlardan biri də budur ki, əgər səviyyəli insan, belə deyək də, elit təbəqə və yaxud da ziyalılar və yaxud da tanınmışlıq mütaliə və kitaba sevgi ilə assosiasiya olunsa, o cəmiyyət inkişaf eləyəcək və sevgi də yaranacaq. Yox, sən övlad gözünü açır və baxıb görür, fərq eləmir qız olsun, oğlan olsun, bu baxıb görür bunun kumiri və bunun fanı olduğu hansısa bir şəxs, həyatında hər şey var kitabdan başqa. Onun həyatını izləyir və orada gördüyünü özünə tətbiq edir. Əgər o yalnız geyimi tətbiq eləyirsə, bunun dəbi və bunun müasirliyi artıq o geyimə diqqət etməklə ölçəcək. O artıq kitabı arxasınca getməyəcək. Yox, əgər kitabından assosiasiya olunursa, o artıq kitabı əlinə götürəcək və başlayacaq kitabı oxumağa. Belə cəmiyyətdə insanlar kitabı ələ götürməkdən utanacaqlar. Ona görə ki, kitab dəbsiz insanın əlinə götürdüyü bir vasitədir. Kitab oxumaq dəbdə deyil, kitab oxumağın sənə üçün faydası yoxdur. Kitab oxuyacam, nə olacam? Bəzən deyirlər, oxumaq, yenə də oxumaq, çünki oxuyacaqsan iş tapa bilməyəcəksən. Ona görə ancaq oxumaq. Əgər bu düşüncə cəmiyyətdə yaransa, heç kəs kitab arxasınca getməyəcək. Ona görə ki, kitab birinci, çox insanlar onu dəb kimi qəbul edirlər. Çox insanlar onu adətə çevrilməmişdən əvvəl kiməsə görə oxuyurlar. Ondan sonra kitab bunun sevgi obyektinə çevrilir. Bax, o yola qədər bu insanı vərdişə çevrilənə və mədəniyyət formasına almasına qədər biz oxucularda müxtəlif vasitələrlə bunu təbliğ eləməliyik. O övlad nəyə görə oxuyur? Anaya sevgi. Ümumiyyətlə, uşaq yaşında bu uşaq anlamış ki, mən bu kitabı oxusam və yaxud da mən dərslərimi yaxşı oxusam, mən gələcəkdə böyük bir bu böyük şəxsiyyət cəmiyyət üçün faydalı bir insan olmaq, bu onu təsəvvür edə bilmir. Söz olaraq anlayır, ancaq bu nədir? O, bu fikir onu motivasiya eləmir. Biz uşaqların motivasiyasını böyüklərin motivasiyasında axtara bilmərik və bu mövzular onlara təsir eləmir. Uşaqların təhsildə davamiyyətinə və oxumaqda uğur qazanmağının bir mühüm yolu var. O da sevgidir. Bu sevgi ya olur valideynə, bilir ki, anam, atam məni kitab arxasında görəndə məni sevəcəklər. Bunu onların xoşuna gəlir. Və yaxud bir də ki, pedagoga, müəllimə olan sevgi. Əgər müəllim agressivdirsa, əgər sinifdə uşaqları acılayır, uşaqların xətrinə dəyir, kobud bir personaj kimi özünü təqdim edirsə, uşaqlar müəllimə görə bunu oxumayacaqlar. Kitab beyninə gələndə... Bəli, mən müəllim elə məktəbi dəyişən zaman birinci sinif bir başqa bir məktəbə getmişdi. Dövlət məktəblərimi daha sonra onu çıxarıb başqa bir məktəbə apardım. Məktəbdən çıxarmağımın səbəbi məhz məktəb yox, məktəbi çox sevirdim. Müdirəsini də bugünə kimi çox sevirəm və hər dəfə deyirəm. Sadəcə olaraq orada olan müəllim ilə uşağın dil tapa bilməməsi. Və mənim əgər birinci sinifə gedən evladım qayıdıb mənə deyir ki, ana, mənim bu məktəb bütün həyatımı qırdı. Həyatımın üzərinə xətt çəkdi. Nəyə görə? Sadəcə olaraq müəllimlə bir-birlərin düzgün başa düşməməsi. Və mənə o vaxtda da müəllim irad bildirdi ki, siz evladınızı həddən artıq çox açıq tərbiyələndirmişsiniz. Yəni müəllimə ifadəsiz fikrini bildirib cavab qaytardım. Cavab qaytarmır. O kobud söz deyirmi sizə? Yox. O sadəcə öz hüquqlarını sizə anlatmağa çalışır. Siz ondan nəsə tələb edirsiniz və o sizə bildirir ki, o nəyə görə bunu etmək istəmir. Bu yanaşmanı da mən qəbul eləmirəm. Bizlər baxın,
irad bildirmək, kobudluq başqa bir şeydir. Bəli, uşaq fikir bildirmək bu başqa bir şeydir. Azaddır. Fikrin bildi. O əgər bu gün 6 yaşında uşaq mənim övladımla və özümü demirəm, tərəfləmək üçün demirəm, amma deyən ümumiyyətlə deyirəm. Əgər 1 yaşında uşaq öz fikrini valideynlərinə, ətrafda olan cəmiyyətdə olan insanlara bildirib nə istədiyini deyə bilmirsə, böyüyəndə də bu belə olacaq. İldən elə bu daha da pisləşəcək. Uşaq özünə qapanacaq, yetkinlik yaş dövrünə çatacaq, problemlər yaşayacaq. Bəli. Qapanıq qalacaq. Nə sözünü valideynlərinə deyə biləcək? Çünki valideynə deyilən zaman daim arxa tərəfdən valideyndən dəstək yox, tam əksinə tənbih görəcək. Dostuna, tanışına deyib, dost tanış nə deyəcək? Onu özünün bildiyi kimi lazım gələn səmtə yönləndirəcək. Yəni heç kim sənə düzgün tərbiyəni müəllim və valideyn kimi verməyəcək. Ona görə də müəllimlər və valideynlər burada üzümü tuturam, deyirəm ki, dostlar, evladlarınızı sıxmayın. Əksinə onları dost kimi, öz yaşıdınız kimi qəbul edin. Yaşın heç bir fərqi yoxdur. Bir aylığından istər-istəməz 17 yaşına qədər olan gənc yeniyetmə dövründə olan çətin deyir dövrü keçirən gənclərə sizin dəstəyinizə ehtiyacı var. Rövşən bəy, sizə o qədər sevgi etirafları eləyənlər var sözün yaxşı mənasında. Səsləndirmək istəyirəm onu. Bu arada bizi 6 nömrəli avtobusdan da salamlayırlar. Buradan ictimai nəqliyyatın bütün sərnişinləri 6 nömrəlini səslərlə salamlayıram. Özəlliklə də sürücümüzü salamlayıram. Dəyərli sürücü, təşəkkür edirəm ki, dinləmək üçün məhz Anten 101 FM dalğasını seçmisiniz. Çünki bugün sözün yaxşı mənasında maarifləndirici bir mövzudan danışırıq. Dövlət bəy bizi İmişlidən yazır. İmişlidə fermadan salamlayıram sizi. Kaş bizim də Rövşən müəllimin kitablarını oxumaq kimi qismətimiz olardı. İmişli kitablarınız yoxdur Rövşən bəy? Bura. Olmalıdır. Bütün bölgələrdə var bizim kitablar. Əgər bizi bu dəqiqə fermadan dinləyirsə, nə xoş. Onda yavaş-yavaş radionun səsini daha da artırın ki, fermada tək siz yox, işləyən hər kəs bizi dinləsin. Rövşən bəyə salamlayıram. Pandemiya dövrü haqqında əsər yazmamış, hələ ki yazmayıb. Onu gözləyirik. Sevgi soruşur ona. Yazılacaq, yazılmayacaq. Hələ elə bir fikrim yoxdur, çünki üzərində işlədiyim bir çox kitablar var. Onlar işıq üzü görsünlər, ondan sonra bir düşünərik. Abadan haqqında Zaur bəyin sualına istəyirəm cavab verim, sonra yadınızdan çıxmasın. Yaxşı deyil. Zaur incəyəcək bizdən. Zaur Dadaşov sualınızın cavabı gəlir, gözləyin. Abadan 2 tam hazır vəziyyətdədir. Sadəcə olaraq ondan öncə sıralamada başqa kitablar olduğuna görə gözləyirəm ki, o kitablar işıq üzü görsünlər, ondan sonra Abadan kitabı işıq üzü görəcək. İnşallah. Daha sonra dostlarımız nə yazırlar? Dəniz yazır ki, Rövşən bəy salamlayıram. Oxucularınızı haçan görüşəcəksiniz? İmzalanmamış kitablarınız var məndə. Özü kitabın yox, kitablarınız. Adətən imza mərasiminə oxucular bir neçə kitabla gəlirlər. Bəziləri olur 10-15 kitabından birdən gəlirlər. Hamısını imzalamaq lazım olur. Bir dənə mesaj gəlib Rövşən bəy, dastandır, dastan. Yəni elə bilin ki, dissertasiya işi yazır. Bu dissertasiya işini yazan kimdir? Bakının Məştağa qəsəbəsindən Məhəmmədzadə. Mən onu böyük məmnuniyyətlə səsləndirmək istəyirəm. Elə yaxşı ki də deyir, vaxtımız da var. Hər vaxtınız xeyir Rövşən bəy. Rövşən müəllimə dərin hörmətim var. Xahiş edirəm bunu səsləndirəsiniz. Bu mövzu barədə deyə bilərəm ki, məsələn, bu şəhərdə kimsə yoxdur. Romanını mənim ən tanıdığım və sevdiyim bəzi insanların həyatının kökündən dəyişdi. Uçurumun kənarından onları geri göndərdi. Gözəl sözlərdir, həqiqətən deyən nə yalan deyək. Bir şey qeyd eləmək istəyirəm ki, mövzuya aid deyil, düzdür. Rövşən müəllimin insan hədəf təyin etməsi, bax, bunu çox sevirəm. Ofis, rəngli həyatlar, rəngli kitablar, avtomobillər, bahalı həyatlar, supermarket paketləri və s. aldığınız zaman istəyirəm ki, boş və mənasız reklamların yerinə Rövşən müəllimin kitablarının şəkilləri olsun. Mən edirəm, görürsən, bu nə yazır, hələ oxuyuram. Belə bir dünya varmı ki, hansı şəhərdə bax, hədəf seçək? Çox xahiş edirəm, səsləndirin və Rövşən müəllim mənim sualımı cavablandırsın. Gözəl sözlərinə, xoş sözlərinə görə təşəkkür edirəm. Suala gəlincə, öncə onu deyim ki, hədəf hər bir insanın həyatında olmalıdır. Ümumiyyətlə, insan olmaq müəyyən bir hədəf əsasında hərəkət etmək deməkdir. Hər bir həyatımızın, hər bir işində bir hədəf var. Ancaq bəzi hədəflər məqsəd yönlü seçirik, bəzi hədəfləri ya cəmiyyət bizi üçün təhkim eləyir və yaxud da ki, bəzən deyilir, hədəfsiz, mənim həyatımda hədəf yoxdur. Əslində, hədəfsiz heç bir insan yoxdur. Hər bir kəsin hədəfi var. Sadəcə olaraq birinin hədəfi onu aparır inkişafa doğru, bəziləri onu tənəzzülə doğru aparır. Mütləq olaraq bizim həyatımızda hədəf olmalıdır. Yaxşı, hədəfimizi necə seçək? Birinci, hədəf hər bir sahədə olur. Mənə görə
Həyatda bir dənə yox, bəlkə bir 5-6 bizim hədəfimiz olmalıdır. Sağlamlıqda bir hədəfimiz olmalıdır. Müntəzəm olaraq ya biri həftədə bir neçə dəfə ya səhərlər qaçırsa ya idman zalına gedirsə, deməli bunun sağlamlığı ilə əlaqəli bir hədəfi var. Təhsillə əlaqəli hədəfimiz olmalıdır və təhsildə orta məktəb və ali təhsili bitirəndən sonra bitmir. Mənə görə təhsil insan əgər insanlıqsa, insan olmaq o deməkdir ki, daim ya oxuyasan, iki haldan birində olmalısan, ya dərs deməlisən, ya da ki dərs almalısan, ya müəllim olmalısan, ya şagird. Bu da ömrün sonuna qədər olmalıdır. Deməli, təhsildə bizim hədəfimiz olmalıdır. Bir də mütaliə ilə əlaqəli bizim hədəflər olmalıdır. Gündə yarım saat da olsa, 15 dəqiqə də olsa bizim əlimizdə kitab olmalıdır. Yəni kitab vərdişini biz unutmaq olmaz. Bir vərdiş əgər sənin həyatından çıxdısa, onun bərpa olunması çox çətin olacaq. Necə ki çətinliklə də özü bir şeyə sən vərdiş elətdirirsən. Digər hədəfimiz bizim ictimai fəaliyyətlə əlaqəli olmalıdır. Yəni insan olmaq o deməkdir ki, sən cəmiyyətdə olursan, müəyyən bir işin olur, peşən olur. Peşə ilə əlaqəli bizim bir sahəmiz olmalıdır. Bax, yəqin ki bizim oxucu bununla əlaqəli soruşur. Bizim peşə ilə əlaqəli hansı hədəfimiz olsun? Peşə ilə əlaqəli hədəfi mən konkret bir şəxs üçün özüm təyin edə bilmərəm və burada da bir monoton yanaşma yoxdur. Hər şəxs özü təyin edilməli. Ancaq ümumi düsturlar var ki, insanların hədəfi necə olmalıdır? Mən bir xüsusiyyətinə istəyirəm toxunum. Hədəf mənə görə hər hansı bir sahədə olursa olsun fərq eləmir. Hədəfi düşünəndə o sənə enerji verməlidir. Hədəf sənin gözündə bir alov yandırmalıdır. Hədəf sənin damarlarında qanını hərəkətə gətirməlidir. Bax, belə bir hədəf heç bir zaman sönməyəcəksən, onu düşündüyücə ona doğru gedəcəksən və ona doğru sən can atacaqsan. Yox, əgər hədəfi sənə valideynlər təyin ediblərsə, hədəf cəmiyyətdə dəbdir, ona görə onu sən qəbul eləmisənsə, o hədəf bir müddətdən sonra sənin üçün solacaq, sənin nəzərində bəsətləşəcək. Hətta perspektivli bir hədəf olsa belə sən ona doğru getməyəcəksən. Bu birinci məsələ. İkinci məsələ, təyin etdiyimiz hədəf mənim potensial və təbiətmə uyğun olmalıdır, sevdiyim bir iş olmalıdır. Sevmədiyim işi, bacarmadığım bir işi mən görə bilməyəcəm. Bəzən insan bir işi sevir, ancaq hazırda onu hazır deyil. Bax, o sevgi məcbur eləyəcək ki, bütün maniyələri aşsın, gecə gündür çalışsın və gözəl nəticə versin. Yox, əgər mən onu sevmirsəm, mənim o hədəfə bağlılığım yoxdursa, mən o hədəfi gerçəkləşdirə bilməyəcəm. Əsas bu məqamlara diqqət eləsin. Üçüncü məqama da istəyirəm diqqət çəkəm. Hədəf təyin eləməklə də iş bitmir. Hədəfə doğru mütəmadi olaraq sən addımlar atmalısan. Əgər sən hədəfi bir aydan bir yadva salırsan, həftədə bir dəfə gün aşırı yadva salırsansa, o hədəf deməli sənin hədəfin deyil və o hədəf sənin üçün sadəcə olaraq simvolik xarakter daşıyır və real həyatında təsirini qoymursa, bu hədəf deyil. Və hər gün bir addım hədəfə doğru sən atsan, mütləq olaraq o hədəfə gedib sən çatacaqsan. Məhəmməd bu dediyimiz məqamlara diqqət eləsə və bunu həyatına tətbiq eləsə, inanıram ki, qoyduğu istənilən hədəfə çatacaq. Məndən çox vaxt soruşurlar ki, hədəfə çatmaq üçün hansı şərtə ehtiyac var? Bəziləri 5, bəziləri 10 deyir. Mən deyirəm ki, hədəfə çatmaq üçün yalnız bir dənə şərti var. O da hərəkət eləmək. Mütəmadi olaraq mən hərəkət edirəmsə, mən ona gedib çatacağam. Muradova qeyd edir ki, salam Fira xanım, xahiş edirəm psixologundan soruşun. Mənim oğlumun 16 yaşı var. Hər şeyə əsəbləşir. Mən də bilmək istəyirəm ki, psixologumuzdan bu uşaq niyə belə edir? 16 yaşında əslində yeni yetməli yaş dövrüdür. Agresiv davranışın müxtəlif səbəbləri ola bilər. Bu, bəzən yaş böhranları ilə əlaqəli ola bilər. Ola bilsin ki, ailədə hansısa bir şeyə etiraz eləyir, xoşuna gəlməyən. Bu, təhsilində ola bilər. Məktəbdə kimdənsə problemi ola bilər. Valideynlərlə ünsiyyətdə hansısa bir problemi ola bilər ki, övlad özünü agresiv aparır. Yox, əgər bunun heç bir səbəbi yoxdursa, yaşla əlaqəli deyilsə, uzun müddət bu davam edirsə və uşaq özünü qeyri-adekvat aparırsa, burada artıq bir psixoterapevtə müraciət eləmək lazımdır. Ancaq adətən bu yaş dövründə insanların, uşaqların agresiv özünü aparmaları bunlar normaldır. Bu şeylərdə biraz səbirli olmaq lazımdır, biraz təmkinli olmaq lazımdır. Bir də bu yaş dövründə insanların özündə biraz bir üsyankarlıq və öz hisslərini agresiv formada ifadə etmək xarakterik olur. Burada valideynlər biraz anlaşılıq göstərsələr, başa düşsələr, bu da problem tədricən həll olunacaq.
Sol ünvanlayırlar ki, Ayaz deyə ünvanlayır ki, Azərbaycanda show biznesdə tanınmışlar çox da çox da yoxdur, yəni azdır və onlar da kitab oxumaq və sevmək kimi, bizi sevdirmək kimi hissləri bizə yaşatmırlar. Bayaq bəsində bu mövzu barədə danışdıq və qeyd edək ki, həqiqət təsir olsun ki, həqiqət də budur. Qeyd edirlər ki, çox doğru deyirsiniz Rövşən bəy, kitab oxumaq insanları çox dəyişir. Təşəkkür edirəm fikirləriniz üçün. Daha sonra soruşdular ki, Rövşən bəy, istəyirəm sizinlə görüşüm, sizə şəxsən suallarım var. Görüşmək istəyirsiniz, Rövşən bəyin sosial media hesablarını canlı yayımlar edirsiniz, Rövşən bəyin sosial... Bəl, canlı yayımlar, canlı mütəmadi canlı yayımlarınız olur. O zaman daxil olur Rövşən bəyin sosial media hesabına, hal-hazırda Rövşən Abdulloğlu'nun sosial media hesablarından izləyin və əlbəttə ki, sualınız olan təqdirdə canlı yayımda əminəm ki, sual ünvanlaya bilərsiniz. Soruşurlar ki, bacı qardaş... Hər bir şey, bu oğlu bayaq, əsəbləşən 16 yaşlı oğlun valideynidir. Bacı qardaşa hər şeyə reaksiya verir. Bilmirəm, yaşıdları ilə əlaqədardır. Mən də onların narazı istəmirəm olsunlar. Onların ürəyincə olanlara 100% istəyirəm ki, fikir verim. Bunları nəsə eləməliyəm mi, yoxsa yox. Bax, bilmirəm, nə edim. Fikir deyin mənə. Övladlarının yəni istəklərini hamısını həyata keçirir yoxsa ümumiyyətlə bu mümkün deyil fiziki olaraq, yəni övladların bütün istəklərini həyata keçirmək mümkün deyil. Bir də ki, əslində bu uşağın düzgün tərbiyəsi deyil də. Yəni uşaqların bəzi istəkləri onların zərərinə də ola bilər və uşaq bəzi yerdə anlamalıdır ki, bura kimi istəklər mümkündür, bura kimi istəklər mümkün deyil. Əgər valideyn çalışsa uşağın bütün istəklərini, bu artıq sonunda bir kaprizə çevriləcək və kaprizlə böyümüş bir uşaq biraz infantil uşaqlar olurlar. Fiziki olaraq böyüyürlər, ancaq həyatdan sonradan öz istədiklərini almayanda bunlar öz psixoloji bir problemlər yaşayacaqlar. Ona görə yoxu da bacarmalıdır, bəzi yerdə anlamalıdır ki... Vardı, yoxdu. Bəli, mənim bir tanışlarımdan biri var, maddi olaraq imkanlı bir şəxsdir. O deyir ki, uşaq tərbiyəsindən bir gün nəsə söhbət düşdü. Deyir, bəzən olur ki, övladım məndən hansısa bir belə deyim, paltarı istəyir. Mənim imkanım var onu almağa, ancaq mən onu almıram. Və dedim ki, bunu nəyə görə eləyirsən? Ata öz həyat fəlsəfəsini izah edir. Deyir ki, mən çətinliklərlə böyümüşəm. Ancaq mən istəmirəm ki, uşaq ağzından çıxan hər bir şey mən onun üçün verim və o həyatda bir çətinlik görməsin. Ən azı biraz istifadə olunmuş paltarla da məktəbə getsin. Yəni ancaq hər şeyi istəsə, mən onu alsam, sabahsı günü mənim imkanım olmasa o tələb eləyəndə mən onu ödəyə bilməyəcəm və orada bizim problemlər yaşayacaq. Ona görə uşağa deyirəm və uşağa başa salmaq istəyirəm ki, yəni bu pulun sonu var. Bəli. Belə deyil ki, sən haçan istədin, sənin istəklərin həyata keçməlidir. Və bu əslində düzgün bir yanaşmadır. Uşaq hər istəyini sən verməklə düzgün bir şəxsiyyət formalaşdırmırsan. Uşağa biz bu anlayışı verməliyik ki, nəyi olar, nəyi yox. Bax, bunu uşaq anlasa, həyatda öz ayaqları üzərində rahat dura bilən bir şəxsiyyət yetişəcək. Bəzən biz ifrat sevgi göstəririk. İfrat sevgi əslində uşağın zərərinədir. İfrat sevgi nədir? Mən elə bilirəm ki, uşağı hər şeydən qorumaq istəyirəm. Uşağım yıxılmasın, uşağım ağlamasın, uşağım çətinliyi görməsin. Onun yerinə az qalan ev tapşırıqlarını belə mən edim ki, uşağın yuxusu gəlir, o yatsın, mən bu zəhməti çəkərəm. Əslində uşaq o əziyyəti görməyəndə, sabahsı günü hansısa kiçik bir çətinliklə qarşılaşanda, barmağını balaca bir tikan batanda uşaq böyük bir stres yaşayacaq, böyük bir psixoloji travma alacaq. Belə bir misal var, deyirlər ki, quraq bir vadinin ağacı meşəlikdə, münbit bir torbaqda bitmiş ağacdan daha möhkəm olar. Çünki quraq vadinin ağacı öz kökləri ilə dərinə işləyib, oradan su tapmaq istəyir və həyatla bir mücadilə edir. Uşaq həyatla mücadilə eləməsə, bunun indi mücadiləsi nə olacaq? Ev tapşırıqlarının çətinliyidir, hansısa bir istəkləri olur, onun qarşısında bir yox alır bəzən. Bu şeylər o uşağı inkişaf elətdirəcək. Ona görə düzgün həyat fəlsəfəsi vermək lazımdır və düzgün həyat fəlsəfəsi sən nə istəyirsən mən onu sənə üçün yaradacam formasında olmur. Bu əslində uşağın zərərinədir. Ona görə sevgi gözəl bir şeydir və sevgi həmişə istədiyini vermək formasında olmur. Bəzən sən onu ignore edirsən, bəzən hansı bir şeyi vermirsən və uşaq bu cür başlayır böyüməyə. Bizlər elə bilirik ki, Maksim Qorkin belə bir sözü var, deyir ki, sevməyi toyuqlar da bacarır. Ancaq sevgi həqiqətdə nədir? Yəni, heyvanlar da sevgini övladının ağzına dən verməklə bununla göstərirlər. Deməli, bu dən vermək, paltar almaq, bu şeylər sevginin həqiqi ifadəsi deyil.
Bəzən sən hansısa uşağın o aqressiv halında biraz səbir eləyəcəsən, bəzən onu anlamaq üçün susacaqsan, bəzən öz istəyindən keçəcəsən, bəzən onun fikrinə səni qıcıqlandırsa belə qulaq asacaqsan. Yəni məncə sevgi özünü burada göstərir. Ondan əlavə olaraq bəzən olur ki, biz valideynlər səsimizin tonunu ucaldırıq. Məsələn deyək ki, bayaq indi qeyd edirəm ki, bəli mən evladımı danlamıram, evladımı döymürəm, ümumiyyətlə əl qaldırmam, amma bu demək deyil ki, mən onu danlamıram. Bu demək deyil ki, mən onu tənbih etmirəm. Bu demək deyil ki, siz tənbih edirsiniz, fiziki tənbihdən qaçınırsınız. Ondan əlavə olaraq yəni ki, deyək ki, bax bayaq gözəl söylədiniz ki, uşaqlarımızı ifratlı dərəcə sevirik. Məsələn ki, adicə onu götürək ki, evladımızın yaşı çatanda onu bağçaya qoyan zaman, məktəbdə təhsil məsələlərini qoyan zaman bir çox hallarda rastlaşmışıq. Bizi izləyən izləyicilər deyək ki, uşaqlar ağlayırlar. Həddən artıq kriz keçirirlər, 2-3 gün onlarda o dönəm psixoloji bir problemə çevrilir. Eyni şey ibtidai sinif məktəblərində, yəni birinci sinifə gedən uşaqlarda da özünü biruzə verir. Amma məndən soruşan zaman deyirəm, mənim evladım bağçaya da gedib. Yaş yarımında qoymuşam. Məktəbə də gedib, bugünə kimi ağlamayıb. Mən onu aparıb həmin günü, bütün günə, mən onunla başa salmışam ki, bugün səni qoyuram, yeni bir məktəbə gəlmişsən, dostların olacaq. Axşam gəlib səni aparacam. İmkanım olacaq, birinci gün mən səni günorta götürəcəm. Amma ehtimalla mən çalışdığım üçün, işlədiyim üçün, əzim, mən səni günorta götürə bilməyəcəm. Səni yalandan allada bilmərəm ki, mən gələcəm. Və bəzən müəllimlər məktəbdə, bağçada həmişə deyirlər ki, deyin ki, 2 saatdan sonra gələcəksiniz. Deməyin. Aldatmayın onu. Həqiqəti deyim, mən evladlarımı bugünə kimi aldatmamışam. Əgər mən bir dəfə evladımı aldatmış olsam, o da eyni şeyini mənə aldadacaq. Hətta mən hansısa bir sözü verən zaman adətən atalarına və adətən nənələrinə tez-tez hər səhər deyirəm ki, söz verməyin. Sözü verdinizsə, xahiş edirəm, sözünüzü əməl edin. Əməl edə bilməyəcəyiniz vədləri o uşaqlara verməyin. Mənim evladlarımı korlamayın. Çünki mən özüm alışmışam ki, mənə verilən vədləri yerinə yetirməm. İndi 38 yaşında belə mənə söz kimsə verirdi və o sözü yerinə yetirmirsə, yenə də mən psixoloji cəhətdən stres keçirirəm, sarsıntı keçirirəm, əsəbləşirəm, amma mənim 38 yaşım, mən özüm öz əsəblərimi cilovlamağı bacarıram. 6 yaşında, 7 yaşında, biraz az və daha çox orta yaşdan uşaqlar öz hisslərini cilovlaya bilmirlər və onlar elə bilirlər ki, bütün dünya belədir, hər kəs yalançıdır, sözü verəcək, etməyəcək. Çünki uşaqlar sözdən yox, davranışdan təsirlənirlər, əməllərə baxırlar. Mümkündür valideyn yalanın pisliyindən danışır, ancaq gecə gündüz bu yoldaşına yalan danışır, uşağa yalan danışır, qonşuya, telefonda bəzən iş yoldaşına yalan danışır, mən evdə deyiləm, bu cür formalı sözlər. Bu aydındır ki, uşaq sənin sözünə baxmayacaq ki, o davranışı davranışından daha çox təsirlənəcək. Sonra da biz başlayırıq düşünməyə ki, uşaq niyə yalançı böyüdü? Niyə yalançı böyüdü? Niyə? Axı mən ona düzgün tərbiyə verirdim. Niyə yalançı böyüdü? Niyə siqaret çəkdi? Niyə alkoqollu içki içdi? Niyə ziyanlı vərdişlərə qoşuldu? Hətta bircə bu neçə bundan öncəki proqramlarımda da qeyd eləmişdim, indi də qeyd edəcəm ki, mənim evladım öz atasının siqaret çəkməyə, yəni demək olar ki, imtina elətdirib. Uşaq soruşub məndən ki, bir dəfə gördüm ki, bəli, körpə yaşında küçədə kimsə siqaret çəkirdi. Uşaq görür, götürəcək, yəni gördüyünü edəcək. Görüb ki, küçədə siqaretin balaca olaraq külünü, yəni adicə qalığını götür ağzına qoy və deyirəm ki, sən bunu niyə belə eləmişsən? Axı deyir, hamı eləyir. Və mən onun artıq onunla bağlı bunun ziyanlarını ona başa salmışam. Sosial mediada şükür Allah bununla başa salmaq üçün kifayət qədər material var. Göstərmişəm, təcrübə də üzərimizdə aparmışıq. Adicə bir dənə balaca şüşə və ya da ki, plastik butulkanın içərisinə, qabın içərisinə tənzif qoymuşuq və ora tüstü vermişik. Tüstüdən sonra göstərmişik ki, bir müddət sonra tənzif necə qaralır. Bax, deyirəm, sənin içalatın bədənində olan bütün orqanlara bax, bu cür zədələnir, xüsusilə ağciyərlərin. Və o cür etməklə ətrafında olan dayısını, atasını, yəni ətrafında kim siqaret çəkirsə, hamıya o misalı deyir və hər kəsə siqaret çəkməyi tərgizdirir. Yəni artıq bu cür görüb və mən hərdən deyən zaman deyirəm ki, inşallah ki sənin bu istəyində 6-7 yaşında da belə olsan, inşallah ki bu istək sən artıq yetkinlik yaşına gələndə 16-17 yaşına çatanda sənin yaşıtların bu ziyanlı vərdişdən istifadə edəndə onlara tərgizdirərsən, nəinki özün başlayarsan. Yəni hər şey siz gözəl söylədiniz ki, tərbiyədən asılıdır. Hər kəs ona düzgün dediyin kəlamlardan asılıdır. Amma düzgün demək üçün də nə etmək lazım dostlar? Oxumaq, oxumaq, oxumaq. Əbəs yerə demirik ki, oxumaq, oxumaq olmayan yerdə biz bunu edə bilmərik. Xalq cəmiyyət olaraq biz bir-birimizə hörmət eləmiriksə, bir-birimizi biz əziriksə, əzik xalqa başqa xalqlar da hörmət eləməyəcək. Həmişə sevgi və dəyər birinci özvə dəyərdən başlayır. Mən fərd olaraq ilk sevgini özümə verməliyəm. Deməli, təyyarədə gedəndə orada sərnişinləri anladırlar ki, əgər qəza zamanı hansı hərəkətlər eləmək lazımdır. Əgər yanında övladın varsa, qəza zamanı ilk olaraq oksigen maskasını sən övladıva verməməlisən, özvə verməlisən. Ona görə ki, əgər sənin oksigenin olmasa, sən uşağıva
qayğı göstərə bilməsən, himayə eləyə bilməsən. Deməli ilk olaraq sən özünü sağlam böyüdürsən, sən özünə sevgi verirsən, öz dəyərini öz gözündə formalaşdırırsan, ondan sonra sən övladına sevgi və dəyər verə biləcəksən. Dəyərsiz ata ana, yəni öz gözündə dəyəri olmayan, özünü əziz görən valideyn, natamamlıq kompleksindən əziyyət çəkən valideyn heç bir zaman sağlam övlad yetişdirə bilməyəcək. Onun övladı da fobiyadan əziyyət çəkəcək. Belə bir kitabı var idi. Deməli, kitabın ümumi mesajı buydu ki, kim valideynlərini sevirsə bu kitabı oxumasın. Nəyə görə? Çünki deyirdi ki, bu kitabda mən sizin fobiya və komplekslərin ən birinci problemi olan şəxslərdən danışacağım. O da kimdir? O da sizin valideynləriniz. Yəni, əslində burada bir ironiya var və düzgün bir ironiyadır. Sən əgər öz gözündə hörmətin yoxdursa, sən doğrudan natamam özvi hiss eləyirsənsə, övladına nə qədər desən şücaətli ol, fikirlidir, azad düşüncəli ol, bu cür olmayacaq. Uşaq sosial fobiyadan əziyyət çəkəcək, uşaq öz düşüncələrinə etimadı olmayacaq, özünə inamı aşağı olacaq, iradəsi zəif olacaq. Deməli bu valideynlərdən qaynaqlanır. İndi təsəvvür eləyin. Bu da cəmiyyətdə öz təsirini göstərir. Səhərsi günü cəmiyyət sağlam olmasa, cəmiyyət öz ayağı üzərində olmasa, bizim xalq olaraq özümüzə dəyərimiz olmasa, başqa xalqlar bizə dəyər verməyəcək. Əgər başqa xalqlara biz özümüzdən daha çox dəyər veririksə, biz onların gözündə özümüzü qaldırmırıq, biz daha da özümüzü alçaltmış göstəririk. Hər şey, yəni yenə deyirəm, insanın özündən başlayır. Ümumiyyətlə deyirlər ki, zalım psixologiyası var. Yəni zülm edən şəxsin psixologiyası var. O psixologiyanın xüsusiyyətlərindən biri budur ki, zalım məzluma hörmət eləmir. Bəzən biz əksinə başa düşürük. Elə bilirik ki, əgər məsələn də kimsə mənim haqqımı alırsa, mənə zülm eləyirsə, mən özümü məzlum göstərirəmsə, o məndən əl çəkəcək və mənə də acıyacaq və mən onun gözündə qalxacam. Əslində bu cür olmur. Ona görə zalım psixologiyası bu cürdür. Zalım heç bir zaman məzluma hörmət eləmir. Sən onun qarşısında özünü başı uca aparırsan, nə qədər zərbələr yesən də, ancaq zalım deyəcək ki, bu öz şəxsiyyətinə hörmət edən adamdır. Yəni özünə hörmət edən adama hamı hörmət edir. İstər fərd olaraq, istər xalq olaraq. Ona görə bu mühüm bir məqamdır. Buna çalışmaq lazımdır ki, diqqət edək. İndi kitablardan danışdıq, bir kitaba keçid alaq. Oxu özgüvəni artırır. Çünki oxuyan insan özünün savadlı olduğunu, çoxlu məlumatlar və informasiyanın zəngin olduğunu anlayır və buna görə də özgüvən olur. Mövzulardan hali olmayan insan, dünyada nə baş verir bundan agah olmayan insan hər yerdə öz natamamlığını hiss eləyəcək. Bir fikir vermişsə, insan kitab oxuyanda, danışan zamanda özünü daha güvənli hiss edir. Yəni ona görə yox ki, ya, mən oxumuşam, dünya görüşüm artıb, bazan var danışıcı. Danışıqda özümüzü niyə belə sıxılırıq, nəyə görə fobiya yaşayırıq? Bir neçə səbəbi var, səbəblərdən biri budur ki, birdən mənə elə suallar verərlər, mən çaşıb qalaram. Birdən öz fikrimi ifadə eləyə bilmərəm. Birdən elə sözlər deyərəm yersiz olar və sonra irad tutarlar, mən bu fikrimdən müdafiə eləyə bilmərəm. Bax, fobiyanın, sosial və ünsiyyət fobiyasının səbəblərindən biri budur. Əgər bir insanın çoxlu mütaliəsi varsa, bir insan öz fikirlərinə güvənirsə, izah eləmək bacarığı varsa, bu hansı ki mütaliə ilə yaranır, bu daha rahat danışacaq. Düzdür, başqa səbəblər də var sosial fobiyanın. Övlad tərbiyəsindən danışdıq. Düzgün tərbiyə olunmayan uşaqlarda sosial fobiya yaranır. Yəni, kütlə qarşısında danışmaq bacarığı olmur. Məsələn, siz orada bir məqama toxundunuz. Uşağa deyirsən ki, danışma. Məsələn, böyük olan yerdə danışma. Bax, onun ağzından sən əgər vursan, uşağın beynində bu fikir formalaşacaq ki, mən fikrimi ifadə etməyim düzgün deyil. Elə yerlər var ki, mən orada ifadə edə bilmərəm. Hansı yerdə? Böyük olan yerdə. Bu böyüyəcək, 25-30 yaşı olacaq. Yenə də o fikir bunun beynində qalacaq ki, məndən böyük insanlar var. Mən fikrimi ifadə edə bilmərəm. Muradova qeyd eləyir ki, mən bir sual verirəm. Mənim uşaqlarım böyükdür. Birinin 13 yaşı var, digərinin 16 yaşı var. Sualım isə belədir. Mən uşaqlarımın nazı ilə oynayıram ki, qorxuram ki, özlərinə nəsə edərlər. Düzməyidir. Yəni belə vermiş nəsə edərlər. Birinci bu fikir nəyə görə valideyndə yaranıb?
13-16 yaşında. Yəni özünə edərlər, yəqin ki özlərinə bir fiziki xətər törədərlər. Bu bəlkə daha ciddi bir problemlər düşünür. Daha yəni, sonra qeyd edib ki, mən heç vaxt uşaqlarımı döyməmişəm. Döyə də bilmərəm. Maşallah mənim uşaqlarım mənim boydadılar. Yəni artıq böyüyüblər 13-16 yaşında, amma nəyə Allah görə? Saxlasın. Nəyə görə ehtimal edilir? Bax onu bilmirəm. O ehtimallar əgər əsası heç bir əsası yoxdursa, belə valid bu fikirlərə düşməli deyil. Yəni beynimizə bizim ən absurd fikirlər belə gələ bilər. Biz onlara əgər o fikirlərin əsası yoxdursa, biz onlara gərək diqqət eləməyək. Yox, əgər əsası varsa, doğrudan ciddi valideynin bir narahatçılıqları varsa, bu bəzən narahatçılıq övladla söhbətlə həll olunur. Bəzənsə problem ciddidirsə, mütləq olaraq bir psixoloqa müraciət eləmək lazımdır. İndi uzaq bu ailədən valideynlər bəzən çox diqqətli olsunlar ki, uşaqların daxilində elə proseslər gedir. Validən ona diqqət eləmir. Elə bilir ki, övladı ilə hər şey qaydasındadır. Bəzi ailələrdə biz intiharın şahidi oluruq. Valideyn o sualı özünə verir ki, uşaq nəyə görə intihar elədi? Özellikle bu mən dönəmdə, ilk olaraq onu deyim, onu deyim ki, uşaq durduğu yerdə intihar eləmir. Yəni, cana qıymaq bu böyük psixoloji problemin səbəbidir. Və ciddi bir psixoloji problem bir saniyənin içində, bir günün içində yaranmır. Bir çoxları deyir ki, özlərinə qılan, yəni intihar eləyən şəxslər çox zəif olur. Bəziləri isə deyir ki, çox güclü olur. Çünki hər kəs insan özünə gedib intihar edə bilər. Yəni bu biraz fərqli bir abstrakt düşüncədir. Nəyə güclü, zəif olmağı burada məncə yox, bu güclü, zəif məsələsi deyil. Bizim uşaq psixologiyası ən zəif halını yaşayır. Valideyn ona görə dayaq olmasa, elə bir ki, belə deyim də, ən hələ pöhrələnməyib, hələ tam öz ayağı üzərində durmayıb. Buna psixoloji yardım lazımdır, düzgün istiqamət lazımdır. Bəzən biz özümüz bu intihara səbəbkar oluruq. Abituriyentlərdə söhbət düşdü. Valideyn əgər abituriyent olmağı, tələbə olmağı həyati mühüm bir mövzu kimi ailədə qabardırsa, övlada bunu təlqin eləyirsə, sən əgər bu qədər sənə xərc qoyduq, bu qədər sənə vaxt qoyduq, əgər sən hansısa bir universitetə girməsən, mən qohumlar arasında biabır olaram və ilaxır bu formada uşağa əgər təqdim edirsə, uşaq aydındır ki, bu məsələni həyati bir mövzu kimi baxacaq və qəbul olmamağı bu artıq neçə aylar və illərdir valideyn davranışları və sözləri ilə uşağın beynində artıq bunu, belə deyim də, o faciəvi sonluq üçün hazırlayır. Uşaq əgər abituriyent olmasa, qəbul olmasa, uşaq orada aydındır ki, hər uşağın psixikası bunu tab gətirmir. O artıq bəzən valideynə sevgiyə görə bunu edir. Sanki valideyni bu biabırçılıqdan xilas eləmək istəyir və yaxud da həyatı məhv olmuş, sonlanmış kimi bu uşaq bunu başa salır. Biz nəyi uşaqlara çatdırmalıyıq? Təhsilin önəmini bu cür çatdırmazlar. Və gələcəyimiz sırf ondan asılıdır. Biz uşağa bunu çatdırmalıyıq ki, önəmli olan cəmiyyət üçün faydalı olan bir şəxs olmağındır. Özünə hədəfi çatmağındır. Yəni bu formada bir təqdim eləməliyik. Bu bəzən abituriyent olmaqdan keçir, bəzən başqa bir formada özünü cəmiyyətə təqdim eləməkdən keçir. Belə deyim, bu həyati bir mövzu deyil. Bəzən insan özünü başqa bir sahədə tapır. Bu hamısı yenə də valideynlərdən qaynaqlanır. Bəzən belə olur, deyirlər ki, mən olub ki, bəzi təlimlərdə valideynlərlə ünsiyyət eləyəndə deyirəm ki, uşağınızın psixoloji durumunu necə müəyyən eləyirsiniz? Valideyn deyir ki, deyirəm, ümumiyyətlə sizdə ailədə vəziyyət necədir? Valideyn deyir, hər şey yaxşıdır, hər şey qaydasındadır. Deyirəm ki, bu yaxşı olmağı və uşağın psixoloji durumunun sabitliyini siz necə müəyyən edirsiniz? Deyir, ona sual verirəm. Məsələn, otağın qapısını döyürəm, açıram, elə qapıdanca da yəqin ki, soruşur ki, necəsən, vəziyyət necədir, bugün dərsdə bir problem olmayıb ki. Deyirəm ki, bax, məsələn, mən sizə eyni sualı versəm, desəm ki, siz necəsən? Siz körpə uşaqlarla da işləyirsiniz? Yox, mən körpə uşaqlarla işləmirəm, mən bəzən məktəblərdə təlimlərimiz olur, orada şagird və valideynlərlə bir yerdə təlimlər olur. Orada, yəni, yaş fərqi, məhdudiyyəti hansı yaşdan olur uşaqlarda? Daha çox mənim işlədiyim uşaqlar orta məktəbin son yeni yetmələr və yeni yetmələrdən yuxarı. Valideynə deyirəm ki, siz ona birdən-birə heç bir müqəddiməsiz necəsən, vəziyyətin necədir deməklə ona adekvat və düzgün cavab almayacaqsan. Sən əgər bir də ki, əgər onunla o səmimi kontakt sən yaratmamısansa, uşaq heç bir zaman sənə ürəyini açıb içində olan problemləri deməyəcək. Və illərlə biz uşağı, belə deyim, diqqətdən kənarda saxlayırıq. Uşağın artıq 12, 10, 15, 16 yaşı var, problemlə üzləşib. Biz istəyirik ki,
Ondan sonra sən necəsən, bu bütün ürəyində olanlar açıb bizə desin. Təbii ki, o səni yad kimi görür. Başa düşürsünüz? Yəni valideyn olmaq o demək deyil ki, doğmasan. Yəni doğmalıq başqa bir anlayışdır. Valideynlik sırf fizioloji bir bağlılıqdır. Bu bağlılıq, bu bioloji, bu fizioloji bağlılıq, doğmalıq mənəvi bir bağlılıqdır. Mümkündür ki, biri birinin hansısa bir qohumluq rabitəsi var, valideynlik rabitəsi var. Ancaq aralarında doğmalıq, o mənəvi bağlar yaranmayıb. Bu mühüm olan o doğmalıq bağlarıdır. Bəzən dostları, dostları ilə o mənəvi bağlar daha güclü olur. Həm yaşıdları ilə o bağlar daha güclü olur. Nəinki valideynlə. Onda valideyn nə etməlidir? Bax, uzun illər o rabitənin üzərində işləməlidir. Bu bir günə yenə də deyirəm yaranmır, iki günə də yaranmır. Həftə sonlarında bunu gəzməyə apardın, film seyr elədiniz bir yerdə, bununla yaranmır. Bunlar təkan verir. Ancaq o səmimiyyətin bir müqəddimələri olmalıdır. O müqəddimə də aylar və uzun illərlə formalaşır. Təbii ki, onda səmimiyyət olacaq və belə ailələrdə intihar faktları həqiqətən də aşağı olur. Deməli, intiharın mən deyərdim ki, ən birinci səbəbkarı bəzən valideynin özü olur, bəzən məktəb olur və ən mühümü də uşaq mənəvi psixoloji dayağını kimdən almalıdır? Təbii ki, bir nömrəli onun həyatında rolu olan valideynlərdən. Nə dostlarından o mənəvi dayağı ala bilməyəcək, nə də ki müəllimlərindən. Valideynlər burada birinci mühüm rolları oynayırlar. Bax, biz övladlarımızı bu dayağdan məhrum etməməliyik. Və o dayağa öz güvənliyini hiss eləmək üçün onları biz ona aşılamalıyıq. Sevgimizi göstərməliyik. Biz sevgini bəzən elə bilirik ki, maddi parametrlərlədir. Mən ona nəsə aldım, nəsə onun istəklərini təmin elədim. Uşağım anladı ki, mən onu sevirəm. İnanın ki, o uşaq sevgini bundan ölçmür. Almaqla, nə bilim, istədiyini verməklə uşaq sevgini ölçmür. Uşaq sevgini daha çox o məhrəm və mənəvi rabitə və ünsiyyətlərdə o sevgini ondan ölçür. Olur ki, valideyn uşağın istədiyini verir, ancaq uşaq fikirləşir ki, valideyn məni anlamır. Bax, anlamamağı ciddi problemdir. Sonra sevgisini, məhəbbətini salacaq başqalarına. Bəzi valideyn bundan şikayətlənir. Deyirlər ki, uşağa mənim sözümün təsiri yoxdur. Başqa bir rəfiqəsi var, onun təsiri daha çoxdur. Məndən çox onun sözünə baxır. Bəzən kənar bir, yaşlı bir insanın, bu ola bilər onun qohumluq rabitəsində olan və yaxud olmayan hansı bir şəxsin sözü daha təsirli olur. Mən deyirəm ki, bunun problemi odur ki, uşaq səni bu mövzuda səlahiyyətli bir şəxs kimi tanımır. Həyati mövzularda səlahiyyətli, sözü keçərli və mühüm bir şəxs kimi tanımır. O səni tanımadığına görə o mövzularda sənin fikrini almır. İndi ekspert verilişindəyik. Siz əgər məni bu sahədə ekspert bilməsəz, heç bir zaman məni çağırmazsınız və yaxud da digər ekspertləri. Deməli, biz kimə müraciət edirik, kimlə səmimi bir söhbətləşirik. O şəxsi ki, o mövzularda səlahiyyətli bilirik, bir də ki, onunla mənəvi bağlarımız var. Bu iki mühüm faktordur. Mən deyirəm ki, bu ikisinin üzərində işləyin. Siz hansındasa böyük bir səhv buraxmısınız. Mümkündür, siz böyük bir psixoloq ola bilərsiniz ailədə. Ancaq uşaq öz psixoloji dərdini sizə deməz. Gedər bunu başqasından bölüşür. Çünki biləcək ki, onu orada dinləyən, eşidən və ən azı onun səhvlərini anlayan, qayğı göstərən üzünə vuran deyil. Bəli. Deməli, burada o ikinci məsələdə sən səhv eləmişsən. Burada mənəvi rabitəni yaratmamısan. Bu ikisi öz güvən ona verməmişsən ki, o sənə güvənsin. Bizi dinləyənlərə tövsiyə eləyərdim ki, mütəmadi olaraq hansısa bir kitabı oxusunlar. 15 dəqiqə, 20 dəqiqə, yarım saat mütləq olaraq həyatlarında kitab olsun, kitabın izi olsun. Ona görə ki, kitab ən gözəl məsləhətçidir və kitab bizə düşünmə imkanı verir. Kitab oxuyanda mən istədiyim yerdə saxlaya bilərəm, o mövzunu təhlil eləyə bilərəm, o hissləri yaşaya bilərəm, personajların keçdiyi o həyat yolunu mən də keçirəm. Və bir şeyi də bilin ki, müəllif bir kitabı qələmə alanda orada bütün həyat təcrübəsini orada əks elətdirir. Uzun müddət oxuyur, araşdırır. Ən azı mən bu cür yazıram və bir çox yazıçılar var ki, onlar bu cür yazır. Və bir şəxsin araşdırma əsəri neçə səhifə olur deyim, 200 səhifə, 300 səhifə. Bu 200-300 səhifəyə 10 ilini bəzən qoyur, bəzən 20 illik təhsilini qoyur. Biz rahatlıqla onu götürürük, 1-2 saat ərzində oxuyuruq. Deməli, mən kitabı oxuyanda artıq bir yazıçının, bir filosofun, bir psixoloqun 5 illik, 10 illik ömrünün məhsuluna artıq mənimsəmiş oluram. Ona görə kitablar əvəzsiz bizim üçün informasiya mənbəyidir. Onu heç bir zaman televiziya əvəz eləyə bilməyəcək. Heç bir zaman sosial şəbəkələr onun yerini doldura bilməyəcəklər. Əgər kitablar olmasa, bizlər bir bitki kimi olarıq. Bu sonluğu əvvəllə
uyğunlaşdıraq. Əvvəldə bu sualla başladıq ki, əgər cəmiyyətdə kitablar olmasa, cəmiyyət bizim tariximizi, kitablar tariximizin mənəvi və elmi irsidir. Bu irsdən cəmiyyəti məhrum eləmək, o deməkdir ki, sən onu ibtidai icma quruluşuna qaytarırsan. Bəzən deyirlər, kitablar əvəz olunacaqmı? Mən deyirəm ki, heç bir zaman kitabın yerini heç bir şey doldura bilməyəcək. Daim kitabla olun. Sonluğu bu cür istəyərdim. Mən sizə təşəkkür etmək istəyirəm dostlar. Sizə nəzərə çatdıracağım ki, bu günləri bizimlə psixoloq yazar Rövşən Abdulloğlu.